Müzəffər Azərbaycan ordusu Füzulinin Qobu Dilağarda, Yalp Rəhmədli, Yuxarı Yağlıvənd, Dilağarda, Seyid Mahmudlu, Ələsgərli, Xocalının Dəmirçilər, Çanaqçı, Mədədkənd, Sığınaq, Xocavəndin Susanlıq, Domi, Tuğ, Akkaku, Azıq, Cəbrailin Hüseynallılar, Söyüdlü, Aşağı Sirik, Qubatlının Yuxarı Mollu, Aşağı Mollu, Xocik, Zəngilanın Keçikli, Ördəkli kəndlərini işğaldan azad etmişdir. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır. Bunu Prezident İlham Əliyev özünün rəsmi Twitter hesabında yazıb.